Paytaxt Vaşinqtonun Katolik Universitetinin tələbəsi Rusiyalı Liza Britova viza alsa avqustda Amerikaya gəlməyi planlaşdırır. Hazırda ABŞ-ın Moskvadakı konsulluğu vizalara baxır. Uçuş stüardessalarından başqa hər cür vizalara baxılır. Tələbə vizaları müsahibələr tələb etdiyi üçün viza almaq mümkün deyil. Müsahibələrin nə zaman bərpa ediləcəyini bilmirik. Ukraynalı tələbə Oleksi Antonyuk Yale Universitetinə qəbul olunub. Təhsilinə payızda başlamalıdır. Lakin o da viza məsələsi ilə üzləşir. Viza müsahibəm iyulun 8-nə təyin edilmişdi. Lakin iyunun ortalarında pandemiya səbəbi ilə vaxt dəyişdirilmişdi. Açılışlar avqustun 3-dən başlayır. Mən 4-ünə yazılmışam. Antonyuk Ukraynanın qlobal tələbə proqramının məzunudur. Onun ABŞ-dakı təhsili pulsuzdur. Bu proqram istedadlı tələbələri təhsil vəsaiti ilə təmin edir. 2020-ci ildə belə tələbələrin sayı 31 nəfərdir. Əgər viza ala bilməsələr, onlar birlikdə 7 milyon dollar itirmiş olacaqlar. COVID pandemiyası ilə əvvəllər üzləşmədiyi üçün universitetlər qərarlarını nəzərdən keçirməli olub. Tələbələr təhsil xərclərini saxlamağa və gələn tədris ilində bu vəsaitdən istifadə etmək imkanı yaradılmışdı. Lakin son təcrübələrdə məlum olub ki, viza almayanlar bu pulu itirə bilər. Daha bir mühüm məsələ təhsilin formatıdır. Əgər universitetlər yalnız onlayn dərslər keçirəcəksə, tələbələrə viza verilməyəcək. Bu qərarı ABŞ Mühacirət və Gömrük İdarəsi verib. Before the student applies for a visa, they are issued what's called a Form I-20 from the school. Tələbələr vizaya müraciət etməzdən əvvəl tədris ocaqlarından I-20 anket almalıdırlar. Həmin anketlə viza təhsilatlarına getməlidirlər. Beləliklə, istinad etdiyiniz son elana görə, viza sənədlərini verən qurumlara I-20 forması şəklində təlimat verir. Məktəblər şəxsi görüşlərlə hibrid və ya özəl dərslər təklif edir. Or in-person classes being offered. Bu qərar ötən ildən vizası olan tələbələrə də şamil edilir. Əgər onların universitetləri tam şəkildə onlayn tədrisinə keçsə, bu tələbələr ABŞ-ı tərk etməli olacaq. Harvard və MIT universitetləri artıq Trump administrasiyasını məhkəməyə verib. Tələbələr isə evdə deyil, tələbə düşərgələrində yaşamaqla onlayn dərslərin daha faydalı olduğunu düşünür. Vaxt fərqi var, çünki dərslər ya səhər ya da axşam keçirilir. Bu isə Moskvada gecə yarısı və gecə 2 deməkdir. Bu mənə əl verir. Klubu zalışayıcı. Yeyildə düşərgə həyatı nəzərə alınmalıdır. Bu təhsilin mühüm bir hissəsidir. Əgər professoru şəxsən görmək istəyirsinizsə, bu sizə yaxınlıqdakı düşərgələrdə olmaqla yardım edə bilər. Əgər gözləmək istəyirsinizsə və onlayn dərs imkanınız varsa, əgər bu sizi qane edirsə, mən sizə buna təşviq edirəm. Hər yer açıldıqdan sonra buraya gəlib özünüz bunu təcrübə edə bilərsiniz. Experience it yourself. Universitetlər isə bir il əvvəl olduğu kimi çoxsaylı tələbələri görmək istəyir. Eyni zamanda onlar dünyanın müxtəlif bölgələrində vəziyyətin ağırlığına görə onlayn tədris proqramlarını təkmilləşdirir. Hər il ABŞ-a 1 milyondan artıq xarici tələbə gəlir. Əvvəllər onların ABŞ iqtisadiyyatına verdiyi töhfə 41 milyon dollarla ölçülürdü.